Salam, hər vaxtınız xeyir, gözəl PAS TV izləyiciləri. Mən Maksud Mahmudov, həmişə kimisinin qarşınızdayam. Hə, izləyicilər, mən bu yaxınlarda Azərbaycanda bir dənə şərəfsiz var da, Ramiz Mehdiyev, Azərbaycanın qatı düşməni, qatı düşməni, arvad ermeni. Deyəndə ki, bizim elm ocağı, Milli Akademiyanı dağıdı, hətta bu haqda deməli, vice speaker Adil Əliyev də danışmışdı ki, dağıdır da bütün ərazini satıb profaktoriyalar, moykalar, bu heç öz yerində. Mən deyəndə ki, həmin bu şərəfsiz Seyrissa Balacamış, Ramiz Mehdiyev, İlham Əliyev ağatdığın belində gəzən oğlan, vurub çıxatdıqları köhnə təhsil naziri Misir Mərdanı, Dollar Yaqub, Yaqub Mamedov, Ziya Məmmədovun qardaşı Elton Məmmədov və köhnə MT-nin çətəsində adı hallanan rabitə naziri Əli Abbasov, Hacbala Abdalovun qudası. Bu dörd dənə Azərbaycanın yıxanlar gətirdi Elmlər Akademiyasına, hərəsini bir institutu rəhbər qoydu. Mən bu haqda danışanda gördüm, bir iki adam mənə Azərbaycandan zəng elədi ki, sən bunu prezidentin göstərişi var, atın belindəki olan oğlanın, sən kimsən, bunlar şəhərdir, böhtandır, onlar elm adamlardırlar. Halbuki yaşları hamısının 70-i vurub gedib, 65-i çatmamış, mən həmişə deyirəm, bu bizim bəzi ziyalılarımız var, yazıqlar, məzlumlar, müəllimlər, həkimlər, inciniyər, o da işdən çıxardılar, amma bunları təzdən vəzifə verirlər. Deməli, vəzifə bunlara aiddir. Hə ki, Ramiz Mehdiyev, şərəfsiz, aç qulağı eşit. Bu günləri sən aparıb ora böyük bir torpaq şünaslıq mı, nəmi, institutuna təzə bir rektor qoymuşsan Elmlər Akademiyasına. Qərib Məmmədov. Bəlkə bir çoxlarına tanışdı, Azərbaycanda qabaq torpaq komitəsi var idi. Deməli, Salyansi Kazarmaya dönəndə böyürdə yekə bina. Torpaq komitəsi. Oranın böyüğü. Kim idi bu qərib Məmmədov? İlham Əliyev oranı bağladı. Gəlin faktlarla danışım, əzləcə. Hamı bilir ki, mən faktlarla danışmağı xoşlayıram. Əvvəla, qərib Məmmədov. Əslən Amasiyadan Ermənistanlı. Həmin bu qərib Məmmədov torpaq komitəsinin böyüğü idi. Gələ, hə, böyüydü, böyüydü də. Ondan böyük rüşvətxor Azərbaycan Respublikasında olmayıb. Deyərlər ki, Maksud Mahmudov da yenə kimin adı gəldi, başlayıb danışmağa da. Mən sustum. Gəlin, faktlarla danışaq. Mən Qərib Məmmədovu şəxsən tanıyıram. Şəxsən. Qərib Məmmədov. Birdən öbəsini yalan deyərəm. Kupça, bu bir kupça. Bu iki kupça. Bunlar nə kupçalardır? Mən ünvanı göstərəcəm. Torpaq sahəsi. 12 sot. Əzləcə, bir yaxından göstərim. Qurban olaram sizə. Torpaq sahəsi 12 sot. Mahmudova Səhər Hafiz qızı. Mən çox üzr istəyirəm izləyicilərimizdən. Mahmudova mənim evdəkilər xanımındır. Onun adına. 12 sot, bir torpaq. Səlyan 32, bu da torpaq komitəsinin, bax, torpaq komitəsinin plankatasıdır. Bunu bilənlər bilir. Hə ki, Qərib Məmmədov, bağışda ya, birdən deyərlər ki, Maksud Mahmudov yalan deyil. Bu da ikinci, Mahmudov Səhər Hafiz qızı, ikinci qızı. Mən bunu göstərdim. Bu iki torpaq sahəsi. Danışılmaz əmlakin alqı-satqısı. Bu da torpaq sahəsi. Bunun serikopiyası çatıb mənə. Deyərlər birdən Maksud Mahmudov, bəqə serikopiyasını çıxarmışsan. Yox, əziz izləyicilər. Bu da bir 12 sot torpaq sahəsi. Səlyan 32-də. Qardaşım olmadına Mahmudov, buyurun, almışam İsmailovdan.
Bak, bak. Bu da bir. Diyeceğiz ki bu ne diye gösterir bu Maksud Mahmudov. Qayyum Mahmudov. Həmin bu kupçaların katastrını almaq üçün mən şəxsən əl bə əl torpaq komitəsinə hər kupçanı almaq üçün 20.000 dollar pul vermişəm. Deyərsən ki, birdən yalan danışma. Əziz rəislər, bəlkə mən yalan deyərəm. Bir nömrə də deyəcəm. Şöbə müdürün Vüqar torpaq komitəsi. Vüqar yoxlaya bilərlər. 050-211-32-01 bu bir nömrə. Oy, torpaq komitəsi. Bu da ikinci. 050-623-0200. Birdən Maksud Mahmudov yalan deyər. Qarim Mahmudov. Göndərdin məni şöbə müdürün Vüqardır. Özün əslən Ermənistandansan. Amasiyadan səhv eləmirəm istə. Dəqiq bir təmək Vüqar da Ermənistandandır. Göndərdin yana 60.000 küt əlimdən pul verdim. Əlimdən küt pulunu göstərəcəm sənətdir. 60.000 dollar pul verdim, katastrı vermirdim. Torpaqlar Səlyan 32. Bu hansı torpaqlardır? Qarib Mamedov. Halbuki İlham Əliyev orada 35'e yaxın villalar söktürdü. Səlyan 32'də. Həmin torpaq sahələrinin hamısının kupçasının katastrını sən vermişsən. Çünki mən Maksud Mahmudov vaxtı ikən bizneslə məşğul olandı. Bəlkə orada mənim onlarla torpağım var idi. Orada 12 sot torpaq 300.000, 400.000-dən aşağı olmayıb. Bütün torpaq deməli kupça almadan katastrı sən verirdin. Gedirdi məhkəməyə. Məhkəmədən udulurdu, göndərirdi əmlak komitəsində. Əmlak komitəsində də addeni 20.000 verirdi, məhkəməyə 10.000 verirdi. Həmin bu kupçaları almaqdan ötəri tək kupça 50.000 dollara başa gəlirdi. Mən o adam Vüqar orada. Həmin torpaq sahələrindən biri, tikilən ev. Yolun qırağında gələndə görəcəksiniz, Səlyan 32-də bu bir ev. Mən faktlarla danışmağa xoşlayıram. Bəylər Əyibovun qardaşı oğlu Robertin evi. Bu iki. Səhv eləmirəmsə 60 sotun içində tikilib. Bu iki. Bəyər göstərdiyim evin lap yaxından. Bu deməli səhv eləmirəmsə Bakıda köhnə mən Azərbaycandan gəlməmişdən qabaq köhnə bir saylı inzibati məhkəmənin sədri. Onun evidir. Bir dəqiqə, Qarib Mamedov. Bir dəqiqə. Bir dəqiqə. 12 sot şəxsən mənə məxsus olan zavoru. 12 sot bu bir torpaq. Bu ikinci 12 sot şəxsən özümə məxsus olan. Hə, Qarib Mamedov. Mən sənətlə danışmağa xoşlayıram. Birdən deyərsən ki, Maksud Mahmudov mənə şər böhtan atır. Gözəl. Azərbaycan Respublikası Ali Məhkəmə. Maksud Mahmudov, Hüseynov Tərlan. Hə, qarib Mahmudov. Müəyyən etdi. 145.000 dollar. Dollar. Bu nə sənətdir, əzləyəsən? Baxa bilərsiniz. Bu nə sənətdir 145.000 dollar? Həmin torpaqları ləğv elədilər ki, qeyri-qanunludur. Məhkəmə qərar çatdı mənim xeyrimə. Buyurun, əziz izləyicilər, həmin sənədi onu mənə göndəriblər. Qərar çatdı ki, deməli, Maksud Mahmudov bu qiymətə Tərlan Hüseynovdan, baxın əziz izləyicilər, Tərlan Hüseynovdan Maksud Mahmudov müəyyən etdi. Mən bir-bir göstərəcəm səhv. Hə, səhv üz istəyəm, səhv dedim. 185.000 dollar. 185.000 dollar. Ali Məhkəmə qərar verdi ki, Maksud Mahmudov hər bir torpağa 185.000 dollar pul verir. Ləğv elədilər. Bu nə tər olur? Kupsa pul vermişəm. Rüşvət vermişəm. Azərbaycanda rüşvətçi seçdi olubur. Əmlak komitəsində indi gəlib prezidentin yanında oturub. Adı dedir, Kərəm Həsənov, onun haqqında bu hesaba güclü danışacaq. Əl bəl 20.000. Bu tema ondan 10 adamına verirəm. Əl bəl həmin bu qərib Məmmədov. Səni çıxartdı İlham Əliyev. 20.000 Vüqara. Mən telefon nömrəsini göstərdim.
Mən yalan demərəm, bu da Tilfi Torpaq Komitəsi. Bu nəzləyəcək. Həmin fuqara səndə aparıb 4-cü mərtəbədə yerləşirdi 6 mərtəbəli binanın. Aparıb 20.000 pul verdim. Necə oldu bu rüşvətxorları İlham Əliyev çıxardır? Bu Ramiz Mehdiyev, həmin bu qərib Məmmədovu 3 gün bundan qabaq aparıb qoydu Azərbaycanda böyük bir torpaq institutunun direktoru. Bu nə tər olur? Misir Mərdanov, təhsil naziri Ermənistanlı gətirdi yanına. Hansı riyazət institutunu qoydu? Rektorunu, Elmlər Akademiyasını diqqətlə qulasın. Elton Mamedov gətirdi qoydu vurulanları. İnstitutu rəhbər Elmlər Akademiyasına. Yaqub Məmmədov, köhnə Məmmədov rektoru Ayaz Mütəlibovun vaxtında dollar Yaqub. Gətirib qoyub yanına. Bir də indi Qərib Məmmədov 4 gün deyil. Torpaq komitəsinin İlham Əliyev ləğv elədi dağıtdı oranı ki, bura rüşvət yeridir. Gətirdi qoydu Elmlər Akademiyasına. Torpaq üzrə böyük bir institutun rektoru. İlham Əliyev, ağat doğulan, çapa-çapa gedirsən, bu nətər olur ha? Yumruğu vurursan üstə olar ki, korrupsiya yığışılmalıdır. Barmağı belə eləyirsən, ayağı paşyana yalatdırırsan. Erməni də olar, qoy yalasın. Nitok ayağı ye. Bütün bizim bugünkü gün qazilərimizin, bugünkü gün bizim bütün döyüş bölgəsində olan bir yerini yalamalıdır həmin o erməni xalqı. Aha, öz içimizdəki erməniləri bizə niyə yalatdırmışsınız bir yerimizi? Bu necə ola bilər? Elmlər Akademiyası əldən gedir İlham Əliyev. Bütün vurduğun köhnə qurtlar yığışıb ora. Orada gizlincə iclaslar aparır bu Ramiz Mehdiyev. Bu gün sabah Azərbaycanda çevriliş elətdirəcək o. Hara baxırsan, ağatda oğlan. Səhv danışıram. Ya sən bir oyun da aparırsan burada. Ramiz Mehdiyevlə əl bir olub yalandan doğuşana qaç, qazıya tut deyirsən. Ya da qorxursan Ramiz Mehdiyevdən. Bax, mənim sözüm bu əzləzlər. Bu həmin qərib Məmmədovdur ki, həmin qərib Məmmədov. Şəxsən onu idarəsi İlham Əliyev bağladı. Mən sizə bu faktları sənədli sübutlu göstərdim. 3 gündən apardılar, qoydular Elmlər Akademiyasına. Külbaşı Elmlər Akademiyası, Azərbaycan dağılırsa, Ziya Binyadov görün çatdasın, Fərəməz Maksudov görün çatdasın, Ramiz Mehdiyev kimi şərəfsiz dağıdıb oranı. Dağıdıb, a millət, ayağa durun, sözlü çatdırın bu altda olana ki, bizim elm uçub gedəcək, dağıldı bizim elmimiz. Ramiz Mehdiyev kimi şərəfsiz, rüşvətxor, beqeyrət, oğraş Elmlər Akademiyasında gəlib oturub və bütün köhnə qoca qurtları yanına yıxıb. Bax, bizim axırımız gəlib çıxır, əzləyicilər. Sabahınız xeyir olsun. Zaman gələcək, deyəcəksiniz ki, mən andırsa bu sözlərimə görə gecəsi vurub öldürəcəklər. Deyəcəksiniz ki, Maksud Mahmudov hamısını düz deyirdi. Sağ olun, əzləyicilər.